Bilirsən, oruc o malik deyilən var. O metif lazım onun mavinidir. O geldi mənim xəstəliklərimdən istifadə eləyərək sonralar mən başa düşürdüm ki, mən haradasa hirslənəndə səbirləşəndə özüm durmuram. Onlar onlardan istifadə eləyirdi. Götdü mən apardı oruc o malikin yanına. Deməli, məni özlərinlə bərabər orada bunu belələ, bunu helələ. Nə bilim, Əhməddə bir dükan boşalmalıdır, əllərlə yığılıb ora getməlisən. Ondan sonra Şərq bazarında bir falan şey var, dükan boşalmalıdır, oradan sana çox da apel verəcəksən, o pişdirdə olursan, oradan çıxıysan. Ondan sonra nə bilim, o qədər müxtəlif yerlərə əllərlə məni göndərirdilər. Baxırdım ki, mənim də həm şəkərim, həm təzikim, həm əsəblərim yerində deyil, hissənəndə. Özümdən asılı olmayan söyüşlər söyürəm, sudurqa keçirib özümdən gedirəm, nə halda olduğumu bilmirəm, vəziyyətim yəni, özümdən bağlı dəyişilir. Mən bunlardan dedim, mənim yanıma gəlməyin. Mən sizdən aralaşdım. O lazım əl çəkmədi ki, Malik deyir, mən də deyirəm, Gürcüstandan killer gətirib sən attıracaq, sən bizdən ayrılma. Kişi deyirəm, mənim nəyim attırıyız, mən xəstə adamım. Mənə nətər eləyirsiniz, neyiniyirsiniz, məndən aralıdırım. Həsə bunlardan aralaşdım, bir neçə dəfə mənə zəng elədilər ki, uşaqlar oturub burada, dur gəl, sən uşaqlara söyüş söymüşsən. Deyirəm, mən kişi mənim, mənə kimsə nəsə deyər söyərəm, mən kişi mənə söyməmişəm, sizdən də aralaşmışam, aralıdırım mənə. Real TV-yə xəstəxana şəraitində müsahibə verən bu şəxs, qazilərimizin adından sui-istifadə edən. Müxtəlif skandallarda adı keçən, bir müddət əvvəl özünə od vurub yandırmağa cəhd edən, əli yoldaşları tərəfindən amansızlıqla döyülən Məhəmmədəli Hacıyevdir. Artıq onun açıqlaması və etirafları ilə bağlı prokurorluq orqanları araşdırmalara başlayıb. Vətəndaş Məhəmmədəli Hacıyevin qanunsuz olaraq Binəqədi rayon ərazisində meyvə tərəvəz satışı məntəqəsinin fəaliyyət göstərməsi ilə bağlı Binəqədi rayon icra hakimiyyəti və polis əməkdaşlarının tələblərinə etiraz olaraq özünü yandırması faktı ilə bağlı Binəqədi rayon prokurorluğunda hazırda araşdırma aparılır. Real TV-də yayımlanan Mir Şahinin vaxtı verilişində Məhəmmədəli Hacıyevin Malik adlı şəxs tərəfindən bir qrup şəxsin idarə olunması, müxtəlif yerlərdə qanunsuz olaraq torpaq sahələrinin, qeyri-yaşayış obyektlərinin zəbt edilməsi məqsədi ilə qəsdən insidentlərin yaradılması və bunun müqabilində müəyyən məbləğdə pul almaları barədə qeyd etdiyi yeni xüsusatlara Binəqədi rayon prokurorluğunda aparılan araşdırma çərçivəsində hüquqi qiymət veriləcək və araşdırma nəticəsində qanuni qərarın qəbul edilməsi təmin ediləcəkdir. Qeyd edək ki, Hacıyev Məhəmmədəli İskəndəroğluna ilk dəfə 2013-cü ildə psixi pozğunluq, davranış pozğunluğu, şizofreniya xəstəliyi səbəbindən ikinci qrup əlillik təyin edilib. Bir il müddətinə sonra eyni xəstəliklə ikinci qrup əlillik təyin edilib. 2017-ci ildə isə odlu silahdan yaralanma, səthi qəlpə yaralanması səbəbi ilə bu vətəndaşın əlillik təyinatı dəyişdirilərək Azərbaycan Respublikasının ərazi bütövlüyü üzrə ikinci qrup təyinat aparılır. 5 il müddətinə vətəndaş təşrar əyani müayinəyə dəvət edilib və ona yenidən ümumi səbəbdən ikinci qrup müddətsiz əlillik təyin edilib. Hazırda vətəndaş ümumi səbəbdən ikinci qrup əlildir.